Bismillahirrahmanirrahim. En büyük silah Allahu Ekber'di. Allah her şeyden uca ve büyüktü. İslam İnqilabı rəhbərinin Həcc mərasimi münasibətilə müraciəti 26 may 2026. Mərhəmətli və rəhimli Allahın adı ilə Ləbbeyk, Allahümmə ləbbeyk. Ləbbeyk lə şərikə ləkə ləbbeyk. İnnəl həmdə və nəymətə ləkə vəl mülk lə şərikə lək. İlahi, sənin dəvətini qəbul edirəm. Sənin heç bir şərikin yoxdur. Şübhəsiz ki, hər bir həmd sənə, neymət, mülk və qüdrət səndəndir və sənə məxsusdur. Bu ilin həcc mövsümü də gəlib çatdı. İslam ümmətinin zəvvarları bəndəlik ehramına bürünərək ləbbeyk dedilər ki, maddi və adi həyatdan ilahi və səadət dolu bir yaşayışa doğru hicrət etsinlər. Bu, Haqq Təalanın bəndəliyi oxu ətrafında qurulan, Allaha bərabər tutulan bütləri və şərikləri rədd, inkar və onlardan bəraət etməyə əsaslanan bir tövhidi həyatdır. Lakin bu hicrət fürsəti yalnız bu il Allahın evini ziyarət edən zəvvarlara məxsus deyil. Bu fürsət İranın və bütün dünyanın həm keçmiş illərdə həcc ziyarətində olmuş, həm də hələlik həcc əməllərini yerinə yetirmək nəsib olmayan bütün müsəlman qardaş və bacılarını əhatə edir. Bu hicrətin şərti daim Allah zikri ətrafında ehram bağlamaqdır. Haqq oxunun ətrafında fasiləsiz təvaf etməkdir. İlahi vəzifələrin uca məqamları arasında daim səy göstərməkdir. Aldadıcı cilvələri ilə fitnəkar şeytanı və onun bütün davamçılarını daim daşlamaq və rədd etməkdir. Diqqət və yalvarışla dayanmaqdır. Əldən düşmüş yoxsula və yoldan keçənə təam verməkdir. Azdırıcı nəfsani istəkləri qurban verib, daxili çirkinlikləri təmizləməkdir. Və hər bir halda Haqqa xidmət etməyə hazır olub, Haqqın müdafiə bayrağını ucaltmaqdır. Məhz bu cür dualarla İran xalqı da İslam inqilabının başlanğıc nöqtəsində belə bir hicrət yoluna qədəm qoydu. Böyük Xomeyninin İbrahimi çağrışına səs verərək, zəlalət və tabiçilik libasını əynindən çıxardı, bədəninə dünya və axirət səadətinin ehramını bürüdü. Ləbbeyk deyərək və böyük bir şövqlə irəliləyərək çalışdı ki, əsl Məhəmmədi sallallahu əleyhi və alihi və səlləm İslamının marifi ətrafında təvaf etsin. Özünü dünyanı işıqlandıran ümumbəşəri ədalətin və ən ali vilayətin nuruna yaxınlaşdırsın. Allahu Əkbər, Allahu Əkbər, La ilahə illallah, Vallahu Əkbər, Allahu Əkbər və lillahil həmd. Allahu Əkbər ələ mə hədənə. Allah hər şeydən uca və böyükdür. Bizə doğru yolu göstərdiyi üçün Allaha həmd olsun. Bəli, Allahu Əkbər. Məhz bu Allahu Əkbər silahı ilə müsəlman İran xalqı 47 il əvvəl ayağa qalxdı. Aslı və diktator tağut Pəhləvi rejimini devirdi. Tamahkar və təkəbbürlü Amerikanın əl-ayağını ölkədən kəsdi və siyonizmin nüfuzunu tamamilə yox etdi. Məhz bu Allahu Əkbər silahı ilə Səddam Bəs rejiminin İran torpaqlarına təcavüzündən sonra qeyrətli mücahidlərimiz və fədakar gənclərimiz 8 illik müqəddəs müdafiə dastanını yazdılar. Şərq və Qərbin bütün güclərinin Bəs rejiminə dəstək verməsinə baxmayaraq, onu öz yerində oturtdular və bu müqaviməti illər sonra da sarsılmaz və möhkəm şəkildə iqtisadi mühasirələr, çevrilişlər, zülmkar sanksiyalar, düşmənlərin İslam Respublikasına qarşı yönəlmiş saysız-hesabsız siyasi və təbliğat hücumları və iqtisadi təzyiqləri qarşısında möhkəm və sarsılmaz şəkildə davam etdirdilər. Və Allahu Əkbər. Məhz bu Allahu Əkbər silahı idi ki, İslam ümmətinin və müqavimət cəbhəsinin mücahid gənclərinin əlaqə tellərini İrandan Livana, Fələstinə, İraqa və Suriyaya, Afrikadan və Yəməndən Əfqanistana, Pakistana və dünyanın bütün azadlıqsevər xalqlarına qədər möhkəmləndirdi. Bu qırılmaz ip, qəsbkar və təcavüzkar siyonistlərə qarşı İslam ümmətinin varlığını müdafiə etmək üçün ayağa qalxdı. IŞİD-in kökünü kəsdi, Əqsa tufanını başlatdı və zəifləməkdə olan siyonist rejimin nəfəsini sayılacaq vəziyyətə gətirdi. Allahu Əkbər. Bəli, uca və əzəmətli Allah vəsf edilə bilməyəcəcədə böyükdür. İran İslam Respublikası məhz bu Allahu Əkbər silahına arxalanaraq 2025-ci ilin iyun ayında ikinci məcburi müharibədə siyonist rejimi öz sarsıdıcı zərbələri altında çarəsiz qoymağı, təcavüzkar Amerikaya ağır bir şillə vurmağı və düşmənin İranı təslim etmək hədəfini puça çıxarmağı bacardı. Allahu Əkbər silahı
İran xalqına elə bir güc və qüvvət bəxş etdi ki, Peyğəmbəri Əkrəmin sallallahu aleyhi və səlləm layiqli övladı, uca məqamlı rəhbər, böyük lider, Həzrət Ayətullahül Üzma Seyyid Əl-Hüseyni Xameneyinin şərifi uca olsun, dünyanın ən bədxah qüvvələri tərəfindən ürək dağlayan şəhadətindən sonra bugün ilahi bir dirçəliş tapdı və ehtiyac duyulan hər bir sahədə tam varlığı ilə iştirak edərək dünyanın nəzərlərini özünün qürurverici uğurlarına dikdi. Allahu Əkbər, həqiqətən uca və əzəmətli Allah vəsfə sığmayacaq qədər böyükdür. Məhz bu Allahu Əkbər silahı ilə İran İslam Respublikasının qeyrətli döyüşçüləri və fədakar hərbi qüvvələri, xüsusilə Əziz Livanın müqavimət cəbhəsinə bağlı mücahidləri ilə birlikdə Amerika ordusunun dişədək silahlanmış terrorçu qüvvələri qarşısında və Siyonist rejimin İrana qarşı tətbiq edilən 3-cü müharibədə qələbəyə nail oldular. Allaha təvəkkül edərək, öz raketləri və pilotsuz uçuş aparatları vasitəsilə quruda, havada və dənizdə böyük şeytan olan Amerikanı və onun əlaltısı sayılan Siyonist rejimi cəzalandırdılar və Allah yolunda mücahidlərə verilmiş ilahi yardım və qələbə vədini öz gözləri ilə gördülər. Və yenə də Allahu Əkbər, şübhəsiz ki, Allah təbarək və Teala vəsf olunmaqdan daha böyükdür və onun ordusu hər bir qüdrətə qalib gəlir. Məhz bu Allahu Əkbər silahı ilə İran xalqının və müqavimət cəbhəsinin dirçəlişindən sonra İslam ümmətinin oyanışı baş verəcək və müşriklərdən uzaqlaşma, yəni həccin şeytanı daşlama mərasimindən başlayaraq müsəlmanların fərdi, ictimai və siyasi həyatının bütün sahələrinə yayılacaqdır. İslam ümməti və region xalqları çoxlu ortaq imkanlara və maraqlara malikdilər ki, bu da yeni dünya nizamını, regionun və dünyanın gələcək quruluşunu formalaşdıracaqdır. Mən səmimiyyət və ixlasla bütün İslam ölkələrini və dövlətlərini xeyirli dostluğa və əməkdaşlığa dəvət edirəm ki, bir-birimizlə əl-ələ verərək İslam ümmətinin tərəqqisi və İslam dünyasının problemlərinin həlli istiqamətində addımlayaq. Bu sahədə şəksiz olan budur ki, zamanın əqrəbi geriyə dönmür. Regionun xalqları və torpaqları artıq Amerikanın hərbi bazalarının sipəri olmayacaqdır. Amerika bundan sonra regionda fitnəkarlıq və hərbi bazaların yerləşdirilməsi üçün təhlükəsiz bir nöqtəyə sahib olmayacaq, hər gün əvvəlki vəziyyətindən daha da uzaqlaşacaqdır. Sarsılan Siyonist rejim və İsrail adlı xərçəng kişi də öz lənətlənmiş ömrünün son mərhələlərinə yaxınlaşıb və Allahın lütfü ilə uca məqamlı şəhid rəhbərimizin Allah onun pak ruhunu müqəddəs etsin. 10 il əvvəlki qəti və uzaq görən sözünə uyğun olaraq, o rejim həmin tarixdən sonraki 25 ili görməyəcək inşallah. Məhz bu səbəbdən, bu il müşriklərdən uzaqlaşma bəraət məsələsi iki qat əhəmiyyət kəsb edir və Amerikadan, həmçinin Siyonist rejimdən bəraət etməyin dərinliyi və miqyası, həcc mövsümündəki bəraət mərasimindən daha artıq olacaq və bu mübarək günlərdən sonra da İranın, eləcə də dünyanın müxtəlif nöqtələrində Amerikaya ölüm və İsrailə ölüm şüarları İslam ümmətinin, dünya məzlumlarının, xüsusən də gənclərin geniş yayılmış şüarına çevriləcəkdir. Gələcək İslam ümmətinə və yeni İslam sivilizasiyasına məxsusdur və hər birimiz öz iradəmiz, potensialımız və məsuliyyətimiz dərəcəsində bu gələcəyin reallaşmasında və ona yaxınlaşmaqda rol oynaya bilərik. Bulki həcc ziyarətində iştirak edən İranlı zəvvarlar və hacılar digər müsəlman qardaş və bacılarına 3-cü müharibənin qələbə salnaməsini nəql etməkdə və onları parlaq gələcəyə ümidvar etməkdə mühüm və təsirli rol oynayırlar. Bütün əziz hacılardan xahiş edirəm ki, bəşəriyyətin xilaskarı İmam Mehdinin Allah zuhurunu tezləşdirsin, zuhurunun tezliklə baş verməsi üçün dua etməyə xüsusi diqqət yetirsinlər. İslam ümmətinin birliyi, Fələstinin və Məscid-ül-Əqsanın azadlığı, müsəlmanların böyük çətinliklərinin aradan qalxması və qlobal imperializm qarşısında yekun zəfərin qazanılması üçün dua etsinlər və bu bəndəni də öz xeyir dualarından məhrum etməsinlər. Ey Rəbbimiz, Məhəmməd və Ali Məhəmmədə salavat göndər və öz lütf və mərhəmət nəzərini hacılara və bütün İslam ümmətinə şamil et. Qəbul olunmuş həcci onlara nəsib et. Onların qəlblərini mərifət və bəsirət nurları ilə işıqlandır və İslam ümmətinin vəziyyətinin islahı və İslam düşmənləri üzərində son qələbə yolunda hərəkət etmək üçün onların əzm və iradəsini daha da möhkəmləndir. Ey Rəbbimiz, öz geniş fəzil və rəhmətini Allah yolunun pak şəhidlərinin ruhlarına, xüsusilə müqavimət cəbhəsinin şəhidlərinə və onların başında duran böyük şəhid rəhbərə, Allah onun şərəfli məqamını uca etsin, nazil et
və hacıların həccindən, ibadət edənlərin ibadətindən və İslam ümməti rəhbərinin hidayət və rəhbərliyindən bəhrələnmiş çalışanların səylərindən bol payı onun müqəddəs ruhuna çatdır. İran xalqına və İslam ümmətinə onun yolunu və hədəfini davam etdirməkdə yardım et. Ey Rəbbimiz, ən üstün salavat və salamlarını ağamız və mövlamız Həzrət Mehdiyə, Allahın salamı onun və pak atalarının üzərinə olsun, nazil et. Bizi və İslam ümmətini o Həzrətin pak və qəbul olunmuş dualarına şamil et və onun mübarək qədəmi ilə dünyanı işıqlandır. Necə ki vəd etmisən, çünki sən vədinə xilaf çıxmırsan. Allah sizlərdən iman gətirib, salih əməl edənlərə vəd etmişdir ki, onları mütləq yer üzündə canişin edəcəkdir. Necə ki onlardan əvvəlkiləri canişin etmişdi. Onlar üçün bəyəndiyi dillərini möhkəmləndirəcək və qorxularından sonra onların halını əmin amanlığa çevirəcəkdir. Bütün müsəlman qardaşlarımıza Allahın salamı, rəhməti və bərəkəti olsun. Seyyid Müçtəba Hüseyni Xameneyi 26 may 2026, 9 Zilhiccə 1447.